mühəndisin alətləri. Görürsünüz, bizə deməli mühəndislərə, IT mütəxəssislərə bu ən çox istifadə olunan alətlərdir bunlar. Bunlar lazım olacaq yəni. Siz daim bunları istifadə edəcəksiniz yəni işinizdə. Ofislərdə və s. başqa yerlərdə, obyektlərdə nəsə problem yaranarsa, şəbəkədə nəsə problem olursa, siz bu alətləri istifadə edəcəksiniz. Baxacaqsınız bu alətlərlə şəbəkəni yoxlayacaqsınız. Amma misal üçün görürsünüz burada pingdir. Ping. Ping barəsində biz danışmışdıq keçən dərsdə. Yəni təkrar olaraq yəni danışmaq istəyirəm sizə bu deməli komanda barəsində. Bu komanda nə edir? Ping komandası deməli şəbəkədə şəbəkəni yoxlayır. Diaqnostika üçün istifadə olunur. Yəni sizə kimsə deyəndə ki, bax, misal üçün mənim kompüterim hansı şəbəkə printerinə qoşula bilmir. Ya da məndə internet yoxdur. Ya mən serverə qoşula bilmirəm. Və yaxud qoşuluram, amma sürət çox zəifdir. Kəsilmələr var. Ya ümumiyyətlə bir görsən deyirlər ki, internetin sürəti çox zəifdir. Bir də başlayış internetdə problem yoxdur. Həmin kimisə kompüterində problemdir. Məsələn bu ping onu yoxlayır da. Bu ping komandası onu yoxlayır. Bax sizə göstərim. Onu siz ardından girirsiniz. Girirsiniz bura puska CMG. Görürsünüz misal üçün sizə deyirlər ki, misal üçün internetə girə bilmirəm. Yəni siz internet çox zəifdir. Siz nə edirsiniz? Routerla kompüter arasındakı əlaqəni yoxlayırsınız. Düzdürmü? Routerun IP-si nə olur sizdə? Misal üçün siz bilmirsiniz. Sizdə routerun IP-si nədir də? Onu bilmək üçün nə edirsiniz? Bax fikir verin. Burada belə bir komanda da var. IP config görürsünüz bu komandanı. IP config. Yəni siz sizdə əslində siz əllə IP-ləri kompüterə əllə vermisinizsə, sizdə hamısı qeyd olunub da orada kompüter. Düzdürmü? Deməli IP, maska, gateway, DNS-lar əllə IP vermisinizsə. Amma əgər avtomatikdirsə, məsəl üçün siz bura girirsiniz, belə baxa bilərsiniz də. Əgər ruçnoy IP vermisinizsə, siz girirsiniz bura, baxırsınız IP-lərə, LAN connection. Ha, girin baxım IP mən neçədə IP. Görürsüz heç nə göstərmir. Nəyə görə? Ona görə DHCP bunu paylayır. Düzdürmü? DHCP paylayır və siz IP-ləri görmürsünüz və siz hal-hazırda necə bilərsiniz ki, sizin default routerınızın IP-si nədir? Modemin IP-si nədir? Adətən modem olur da, o router olur. Default gateway həmən o router olur. Siz burada yazırsınız. IP config. Görürsünüz? IP config. IP config yazan kimi siz burada görürsünüz. IPv4 adres 100, deməli mənim kompüterim IP-si 100-dür. Maska. Görürsünüz 255.255.255.0-dır. Default gateway 192.168.1.1. Həmən bu default gateway mənim routerimin IP-sidir. Ya router, ya modemin IP-sidir. Okey, mən bunu öyrəndim. İndi mən ping eləyirəm. Yoxlayıram, əlaqəni yoxlayıram. Default gateway ilə mənim kompüter arasındakı əlaqəni eləyirəm. Burada yazıram. Ping 192.168.1.1. Bunu belə eləsə, enter bassaq. Fikir verirsiniz, ping cəmi 3 dəfə gedəcək. Fikir verin. Yəni bu qısa pingdir ki, bu göstərir ki, yəni əlaqə var. Amma ümumiyyətlə əlaqə var, var ya yoxdur. Amma əgər sizə istifadəçi deyirsə, arada bir əlaqə kəsilir, ya əlaqə çox zəifdir, onda siz burada deməli strelkanı yuxarı eləyirsiniz komandana təzədən yazmamaq üçün. Klaviaturada strelkanı yuxarı strelkanı basırsınız. Bir dənə probel defis T. Bax T-ni vuranda sizin ping dayanmır. Siz onu saxlamayana kimi dayanmır. Bu sizə bir müddət, bir neçə dəqiqə ərzində və yaxud bir neçə saat ərzində imkan yaradır ki, siz bu pingi yoxlayasınız. Yəni görəsiniz ki, başı bu millisekundlar neçədir? Millisekundlar artır, necədir? Artır, artmır. Nə bilim, burada deməli time out, abrıv olurmu? Olmur. Görürsünüz burada abrıv yoxdur da. Burada abrıv yoxdur. Hər şey stabildir. Yaxı əladır. Amma bir də görürsən burada abrıv olur. Gedir reply bir sözdür. O sizə cavab gəldi də sizdən. Reply. Buna echo deyirlər də, evi ki, echo komandası. Yəni siz göndərdiniz harasa, oradan sizə cavab gəlir. Bu reply oradan gələn cavabdır sizə ki, cavab gəlir ki, qardaş mən sənə görürəm, hər şey yaxşıdır. Bə görürsünüz, badal gedir. Yəni bu normaldır. Bu belə normaldır. Millisekundlar da çox deyil, görürsünüz. Bir də görürsünüz, burada millisekund 1000 millisekund olur. 2000, 3000 millisekund arada bir olur. Hə, o ucu pisdir. Deməli, orada nə şəbəkədə yükləmələr var, ya Wi-Fi-da problem var, Wi-Fi ilə isə, ya kabeldə problem var, kabel iləndirsə. Amma arada bir timeout baş verirsə, o daha pisdir. Yəni, deməli, aradasa konkret abrıvlar baş verir. Daha gəliz də məsələ, yəni daha problemlidir. Və misal üçün, belə bir yoxlayırsınız. Bu sizə çox vaxt lazım olacaq, ümumiyyətlə.
daimi lazım olacaq. Görürsünüz, mən yoxlayıram, hər şey stabildir. Ctrl-C, bastım Ctrl-C-ni, bunu cancel elədim, yəni iptal etdim, gördünüz? Və salam, bu ping bunun üçündür. IP config-i göstərdim, hə, bir şey də göstərdim sizə. Bu IP config, bu aydındır, yüzdürmü, 1-2-3 dənə şey göstərdi sizə. Həmin bu IP config backslash all eləyəndə, görürsünüz, bu daha ətraflı məlumat verir. Daha ətraflı məlumatdır burada bu şəbəkə haqqında, görürsünüz? Deməli, arada mən bunu yazmışdım. Tak, aha, all deyə burada, IP config all. IP config all burada yazmışdım. Kompüterin adıdır, görürsünüz? Nədir burada? Wi-Fi-nin modeli hətta, hətta yazılı fikir verirsiniz. Physical address, physical address bilirsiniz nədir? Bu, onun MAC adresidir, MAC ünvanıdır. Həmin mənim adapterimin MAC ünvanıdır, görürsünüz? Başqa LAN adapterdir burada. Bunun physical adresi MAC ünvanıdır. IP-dir. IP-lər fikir verirsiniz, nələr verir bura. Default gateway nədir? DHCP serverin IP-sinə. DHCP server adətən elə router özü olur da. Modem özü olur. DHCP-ni elə IP-ləri o özü paylayır. Modem özü adətən paylayır. IP 6-cı versiya bu elə ki bizdə yazılmayıb istifadə olunmur. DNS server də göstərir, fikir verirsiniz. DNS serverlər nədir bizdə? 1-1-dir, router-da adətən olur. Bir də Google-ın DNS serveridir. Görürsünüz, 8-8-8-8. Yəni, bu, tam ətraflı məlumat söz alırsınız burada. Görürsünüz, gözəl komandalardır, yəni. Sonra, ARP komandası. ARP. ARP bilirsiniz, Address Resolution Protocol da. Yəni, IP-ni bilərək onun MAC-ını öyrənir. Siz, misal üçün, şəbəkədə siz öz MAC-ınızı bax, burada bir komanda var. Get MAC, görürsünüz? Get MAC. Siz kompüterinizin MAC-ın get MAC-la öyrənirsiniz. Bu boyda IP config all yazmaya bilərsiniz, yazmırsınız da. Yəni yazasınız, bir-bir belə baxmırsınız. Sizə konkret MAC adresiniz lazımdır. Düzdürmü sizin kompüteriniz? Sadəcə yazırsınız get MAC. Get MAC yazan kimi siz şəbəkə adapterlarınızın MAC-ın görürsünüz o saat, görürsünüz? 2 dənə şəbəkə adapterdir. Biri deməli LAN-dır. Biri də Wi-Fi-dir. Görürsünüz, Wi-Fi-da Major Disconnected yazır. Wi-Fi-ni mən söndürmüşəm. Bu hər ikisinin MAC adreslərdir, görürsünüz? Bu konkret isə MAC adresi göstərir. Misal üçün hansı bir başqa cihazın MAC-ını öyrənmək istəyirsinizsə. Misal üçün router-ınızın MAC-ını öyrənmək istəyirsiniz. Bilmirsiniz axı onun MAC-ı nədir? Siz nə edirsiniz? Siz götürürsünüz, yazırsınız ARP defis defis S idi də deyəsən, baxın burada nə idi bu defis, neçə idi defis, ARP defis A, defis A, router-un IP-sini yazırsınız, daha yazmaq da lazımdır, yəni ARP defis A, bastınız, görürsünüz, hər bir şeyin cihazların MAC adresi, 190-168, bir-birsin router-ınızın MAC adresi olacaq, konkret burada görsənir. Və bu keçdir, bu sadəcə keçdir də, yaddaşdır, vremini yaddaşdır, temp yaddaşdır. Bu bir müddət qalır, sonra silinir. Hansı cihazlar qoşulmuşdur bura, mənim şəbəkəmdə hansı cihazlar olub, onların hamısını bu görür. Fikir verirsiniz. Düzdür, bu başqa bir şeydir, bu broadcast IP ünvanıdır, görürsünüz, MAC adresindən də bilinir, IP-sindən də 255 istifadə olunmur axı, broadcast üçündür. Bu görürsünüz, bu maska da elədir, broadcast üçün istifadə olunur. Yəni, belə bir gözəl komandadır, ARP. Sonra sizə nə deyim? NS lookup, NS lookup da həmin şeydir. Yəni sadəcə DNS serverlərin IP-sini bilmək istəyirsinizsə yazırsınız NS lookup. Və sizə göstərir ki, kompüter yaddaşında olan DNS serverin IP-si nədir? Sizə DHCP nə verir də? Paylayanda DNS serverin hansı DNS serverin IP-sini verir? Bu bilirsiniz nədir? Yəni bu IP-ləri əllə yazırıq, üstdə IP-dir, altda maskasıdır. 16-da default gateway-dir. 16-da DNS-lər gəlir ha. Bax həmin o DNS-in bax birinci DNS-i göstərir. Onun ünvanını göstərir. Sonra sizə bir şey deyim. Telnet. Telnet komandası. Telnet nə üçündür? Telnet çox bir cihazlara telnetlə qoşuluruq. Telnetlə qoşulub onunla struk eləyir. Ən əsası da bu bizim Cisco. Cisco-dan biz danışırıqsa, mövzumuz Cisco-dursa, Cisco-ları, məsələn, Cisco cihazlarına biz telnetlə daxil oluruq. Düzdür, Cisco-ya ən birinci növbədə sıfırdan siz onu yeni bir cihaz kimi almışsınızsa, Cisco-nu, siz onu console port deyirlər ona. Console portla qoşulursunuz. Onu gələcək dərslərə keçəcək. Console portla qoşulursunuz. Onu console portla da struk eləyirsiniz.
Sonradan oca konsol portda, oca syscon içində sonayla nastroyka edirsiniz ki, telnetlə onu imkan olsun, mümkün olsun qırağdan qoşulmağa səhərsiyinə. Misal üçün, siz konsol port necədir? Siz kabeli direkt taxırsınız da routera, düzdür mi? Amma siz indi başqa yerdəsinizsə, misal üçün evdəsiniz, nəsə ofisə qoşulub, nəsə iş görmək lazım. Siz konkret qoşulursunuz internet üzərindən, telnetlə, əmən onun, o telnet bilirsiniz nədir? O telnet onun, syscon'un konsol portuna qoşulmur, o, onun LAN girişləri var, LAN girişləri. Əmən LAN girişlərini qoşulur, şəbəkə girişlərini qoşulur. Telnetlə qoşulursunuz routera və onu nastroyka edirsiniz. Telnet sırf onun üçündür. Onu da biz nə istifadə edirik də? Ən çox məşhur, ən məşhur proqram, yəni Cisco'da hər yerdə istifadə olunur, pulsuz bir proqramdır. PATE, görürsünüz, baba, PATE. Onu internetdən yüklə bilərsiniz rahatda, yəni PATE proqramı. Görürsünüz, baba, PATE-də mən seçdim burada, görürsünüz, menu var. Telnetdir, görürsünüz. Ən çox bundan istifadə olunur da, SSH. Bu, təhlükəsiz qoşulmadır. Serial, serial elə bizim bu konsoldur, konsol kabelinə qoşuluruq. Telnetdir. Mən misal üçün telnetdir, düzdür mü? Telnetlə, telnetdən portu görürsünüz 23-dir. Mən indi yazıram router, mən indi qoşulmuşam Cisco routera, görürsünüz internetim yoxdur, əsas routerimi, toponik routerimi, Wi-Fi-mi söndürmüşəm, Cisco routerına qoşulmuşam. Onun IP-si nədir? 192.168.1.1, düzdür mü? Port 23. Mən orada əvvəlcədən Cisco nastroyka eləmişəm ki, telnetlə qoşula bilim də. Open eləyirəm, fikir verirsiniz, username istəyir, password istəyir. Şifrəmi yazıram. Daxil oldum routera. Görürsünüz mü? Mən artıq öz routerimdayım. Yəni burada enable eləyirəm. Yəni şifrə istəyir. Mən bura şifrələ qoymuşam bir neçə şifrə. Config terminal. Config t. Okey. Gördünüz? Mən routera belə daxil oldum. Telnetlə daxil oldum. Və salam. Bu belə. Telnetdən əlavə olaraq mən deməli konsol kabelinə mən sizə göstərərəm indi necə qoşuluram konsol kabelinə. İndi bir dəqiqə qoşum mən konsol kabelimi. Ümumiyyətlə Cisco qoşulmaq üçün konsol kabeli taxandan sonra kompüterə mütləq girməlisiniz bura o portu bilmək üçün də hansı porta qoşulub da konsol kabeli. PATE proqramında siz seçməlisiniz o portu. Device Manager'da Ports. Bax burada fikir verirsiniz. Bax burada Ports var. Ports COM7. Bax bunu yadda saxlayırsınız. USB Serial Port COM7. Fikir verirsiniz. Bax mən çıxartdım konsol portu. Kompüterdən çıxartdım. İtdi. Düzdür mü? Taxıram bunu. Yəni bərpa olur. Serial Port COM7. Okey. Deməli, COM7-dir, girirəm PATE proqramına, seçirəm burada serial, COM eləyirəm bunu, 7, enter basıram. Bu mənim üçün Cisco routerimə konsol portla qoşulur. Geri versiniz. Bu konsol portdur. Yəni, şifrə istəyir. Yazıram, yəni enable. Aha, enable, config t və s. Görürsünüz. Konsol. Bu çox vaxt bu sizə lazım olacaq. Gələcək dərslərdə keçəcək. Necə bu konsol portdan daxil oluruq? Necə nastroyka eləyirik routeri? Bu belə. Konsol port belə. Sonra bizdə nə idi burada? NSLogo IP config, getmac, pate, telnet, tracer. Tracer də bir şey sizə göstərim. Tracer də çox gözəl bir komandadır. İndi mən bir dəqiqə deməli Wi-Fi-yə bərpa eləyim. Wi-Fi bərpa edeyim ki, mən sizə tracer-i göstərə bilim. Tracer nə üçündür? Misal üçün, siz konkret tracer, o trace, o şey deməkdir, iz deməkdir. Elə bir ki, siz hansı bir saytı, misal üçün, hansısa saytda problemlər var, ya nəsə də siz hansı provider işləyirsiniz, başqa bir yer, belə bir yerlə işləyirsiniz, qlobal məsələləri yoxlayırsınız və s. şəbəkələri yoxlayırsınız da. Hansı, misal üçün, deyirlər ki, sizin server qoşulma olmur ya da hansısa bir sayta sən qoşula bilmirsən ya da maraq üçün sadəcə bilmək istəyirsiniz ki, YouTube-a misal üçün, YouTube-a qoşulmaq üçün mən buradan YouTube-a qoşulmaq üçün mənim siqnalım, mənim məlumatlarım hansı routerlardan gedir? Axı, bildiyiniz kimi internet, axı routerlardan ibarətdir də, başlayıqı routerlardan internetdə, düzdür mü? İnternet başlayıqı routerlardan ibarətdir. Həmən routerlar
bir-birindən bağlıdır axı. Siz də bilirsiniz, tracer-dən siz görürsünüz. Aha, bu router-dan məlumat getdi obsa router-a. Obsa router-dan məlumat ötürüldü üçüncü router-a və s. Yəni siz yolu görürsünüz də elə bir ki, başa düşdünüz, marşrutu elə bir görürsünüz ki, burada məsəl üçün YouTube-a ya Google-a qoşulmaq üçün ya da başqa bir sayta qoşulmaq üçün məlumat necə kompüter necə gedir, də hansı yollarla bu siqnal gedir. Başa düşürsünüz, bu belə bir şeydir. Mən indi sizə göstərim. İnternet yoxdur. Niyə yoxdur? Yoxdur internet. Bax sizdə. Bax misal üçün şey necədir? Misal üçün sizin kompüterdir, düzdürmü? Qoşuldu ala router-a qoşulub. Sizin evdəki router-ınıza ya ofisdəki router-ınıza qoşulub. Düzdürmü kompüter? Bu router sizin evdəki router. O qoşulub provider-ın router-ına. Qoşulub provider-də bir dənə router var. Qoşulub provider-ın router-ına. Son provider məsəl üçün Bakıda provider sizdə məsəl üçün Bak internetdir, düzdürmü? Bak internetin də bir 2-3 dənə router var. Bir-birlərini qoşurlar. Ondan sonra gedirlər kimə? Azərbaycan provider-ın hansı Delta-ya, Delta Telekom-un routerlarından qoşulurlar, düzdürmü? Delta Telekom-dan çıxdılar, getdilər Rusiyaya misal üçün. Rusiyanın serverlərindən çıxdılar, getdilər nə bilim, Amerikaya. Amerikan serverlərindən getdilər, çıxdılar misal üçün Google-un serverinə. Siz bu marşrutu görürsünüz də, Tracer komandasına və bu komandana. Siz bu marşrutu görürsünüz də, evə ki, sizin marşrut necədir, sizin siqnal necə gedir? O cəhətdən çox gözəl bir proqramdır, çox maraqlı bir komandadır bu. İndi bir yoxlayaq, bilmiyorum, indi bu internet var mı? Yoxdur, internet gəlmədi.